Vətən müharibəsi zamanı Ermənistan silahlı qüvvələrinin mülki şəhər və kəndləri atəşə tutması nəticəsində əhaliyə dəyən ziyanın ödənilməsi prosesi davam edir. Yaşayış evləri dağılan və ya qəzalı vəziyyətə düşən Tərtər sakinləri də plastik kartlar vasitəsilə ödənişlərini alır. Tərtər rayonunda yaşayıram. Bu 44 günlük vətən müharibəsi nəticəsində mənim də evimə ciddi ziyan dəymişdir. Sağ olsun prezidentimiz tərəfindən ayrılan komissiya nəticəsində evimizə baxış keçirildi. Qırılan, sökülənlər hesablandı. Onun məbləğində bizə pul ayrıldı. İndi bugün gəlmişəm, mən həmin pulu götürüb evimi təmir etdirəcəm. Əhali üçün maddi yardımlar hər rayon üzrə işçi qruplar tərəfindən hesablanaraq dövlət komissiyasına təqdim edilən siyahılar əsasında ev sahiblərinin və ya onların qanuni nümayəndələrinin bank hesablarına ödənilib. Ödənişlərini alan bir çox sakinlər artıq maddi yardımla evlərinin bərpasına və yaşam proseslərini düzəltməyə başladıqlarını bildirir. Komissiya evimizə baxış keçirmişdi və hesablanma aparılmışdı. Qısa müddət sonra bizə ödəniş edilmişdi. Pulu aldıq, müəyyən lazımi əşyalarımızı almışıq, müəyyən xırda dağıntılarımızı bərpa eləmişik və yəqin ki, inşallah, ödəniş davamlı olacaq, çünki ilkin ödənişdir. Yəni, ödənişin davamında evimizi tam bərpa edəcəyimizə inanırıq. 44 günlük müharibədə dəymiş ziyanı prezidentimiz tərəfindən ayrılmış komissiya hesabladı və kartımızı aldıq. İndi də evimizi təmir elətdirdik. Sağ olsun prezidentimiz, ordumuz bugünkü gündə bizə arxa durdu. Qeyd edək ki, Ermənistan silahlı qüvvələrinin təcavüzü nəticəsində Tərtər rayonu üzrə 1696 mənzil, 3164 fərdi yaşayış evi, 79 qeyri yaşayış evi, 130 sahibkarlıq, 42 sosial və 27 inzibati obyektə ziyan dəyib. Rayonun müxtəlif kəndləri üzrə zərər çəkən evlərin qeydiyyatı prosesi də paralel olaraq davam etdirilir. Hal-hazırda biz evlərdə qrup şəklində komissiyanın üzvləri ilə birlikdə baxış keçirilir. Baxış keçirdiyimiz zaman ziyan dəymiş evlər müəyyən olunur. Misal üçün, elə evlər vardır ki, onlar ziyan görməyibdir, yəni müraciət edirlər. Biz müraciət formasında, siyahı şəklində gedib evlərdə baxış keçiririk. Elə evlər var, misal üçün, ziyan görməyibdir, yəni baxırıq, onu yerində qeyd edirik. Vətəndaşın üzrünə deyirik ki, sizin evdə ziyan yoxdur. Yəni olur, 2016-cı il aprel ayında vaxtı düşən mərmilər nəticəsində çatlar olur. Yəni, buna biz baxış keçirdik. Yəni, özümüz də müəyyən edirik yerində. Vətəndaşın özünə də deyirik, aqlaşdırırıq və göndəririk. Hal-hazırda işlərimiz davam edir və bu barədə vətəndaşlara da ətraflı məlumatlar veriləcəkdir. Qeyd edək ki, mülki əhaliyə dəymiş ziyanın aradan qaldırılması Azərbaycan Respublikası Prezidentinin 6 noyabr və 14 dekabr 2020-ci il tarixli sərəncamları əsasında həyata keçirilir. Ermənistanın təcavüzü nəticəsində ölkə üzrə mülki əhaliyə dəymiş ziyanın ödənilməsi üçün ilkin olaraq 9 milyon 68 min 128 manat ayrılıb.